Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhər mərkəz hissəsində yerləşir. Bütün yaşayış obyektlərinin əhatəsindədir. 3 nömrəli məktəbə yaxın. Bazar store, rahat market, al market, o market şəbəkələrin əhatəsində yerləşir. 139 nömrəli marşrut dayanacağı düz kompleksin yanından keçir dəyərli izləyicilərimiz. Bir sözlə Xırdalan şəhərin tam mərkəz hissəsində yerləşir. Gördüyünüz kimi, burada mənzilimizin ikinci bir otağıdır, yataq otağısıdır. Çəkilişə biz qonaq otağısına başlamışdıq. Geniş dəhlizi var. Sahəsi 87 kvadratdır, dəyərli izləyicilərimiz. Radno 3 otaqlı mənzildir. Dəyərindən çox ucuz satılır, dəyərli izləyicilərimiz. 6 mərtəbə binanın 6-cı mərtəbəsidir, üstü betondur. Bura gördüyünüz kimi, mənzilimizin sanuzel qovşaqsıdır. Təcili satış olduğu üçün dəyərindən çox ucuz satılır, dəyərli izləyicilərimiz. Üstü betondur, həm də dəmir kirişanı bağlıdır, dəyərli izləyicilərimiz. Bura mənzilimizin gördüyünüz kimi ayaq yolçudur. Bura mənzilimizin uşaq otağısıdır. Radnoy 3 otaq, 87 kvadratlıq mənzildir. Start qiyməti 65 min manatdan başlayır. Real alıcıya mənzilə baxışdan sonra danışıq qiymətlər razılaşmaq olar. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi buradan pəncərəsi də var. Bura isə mənzilimizin eyvanıdır. Qazı su işığı daimidir. Bina tam yaşayışlı binadır. Əziz izləyicilərimiz, kanalımıza hələ də abunə olmamışsa, kanalımıza abunə olub, bəyənişəsini like edin və bizləri İzləməkdə davam edin ki, dəyərli izləyicilərimiz, kanalımıza yenidən həyat evi və mənzillərimizdən xəbərdar olasınız. Sağ olun, bugünlük bu qədər.